İkinci Qarabağ müharibəsi başa çatdığından könüllü hərbi qulluqçular öz ailələrinə qovuşmaqda davam edir. Bugün daha bir qazimiz döyüşlərdə xüsusi igidlik göstərən Məmmədov Tural da öz doğmalarına qovuşub. İlk olaraq 100-ə yaxın insan onu Bakının girişində qarşılayıb. Maşın kervanı ilə yaşadığı evə gəliblər. Qazimizin qarşılanma mərasimində baş verənlər isə əsl qurul verici anlar olur. Kanal 13 olaraq həmin görüntüləri sizə təqdim edirik. Hoş geldiniz, hoş geldiniz. Hoş geldiniz. Hemşerimiz de şimdi de. Tamam. Ne oldu? Bilecek miyiz? Hoş geldiniz. Hamur hoş gelmiş kardeş. Hoş gelmiş kardeşler. Hoş gelmiş. Hamur hoş gelmiş kardeş. Hoş gelmiş. Hoş gelmiş. Kafa getirmiş sen. Hoş gelmiş. Sana kimse korkmaz. Kardeşlerimden müvekkettim, müvekkettim. Neçə vaxtı bir yerdeydiniz, döyüşürdünüz? Artık 3 aya yaxın. 3 aydır. 3 aydır. Qala, siz de fikirlerinizi bildirirdiniz. Hansı işler keçirirsiniz? Xoşbəxti inşallah yani zəfərlə gəldi Qarabağ Azərbaycan, eşq olsun Azərbaycan ordusuna. Həmişə də belə olacaq, həmişə də Qarabağ Azərbaycan olacaq. Ondan böyük şərəf yoxdur. Bəli. Hər şey əladır, hər şey süperdir. Ondan böyük xoşbəxtçilik yoxdur. Ola da bilməz. Bunu ancaq döyüşənlər bilər də, oradakılar bilər ki, bu nə deməkdir. Ya Rabbim. Hani hani şeyler, emniyet şeyler sana kızım diye gözde bu olay hedefler. Böyle görüştüğün ne senin? Kömek durup var oğlum. Ettiğin en ettiğin insan. Ettiğin ulan bir daha bir el ifrat. Bir daha sen şehir al. Yarın tarih yazır. Şanlı ordumuz. Gün be gün kaydır. Ata yurdumuz. Ermeni rast ol git. Bestir durdunuz. Qarabağ bizimdir, bizim olacaq. Şişana, neymumu dedin? Ağırda başıma yumruğu yedin. Qarabağ bizimdir, bizim olacaq. Paşinyan quduru yallı gedirdi. Ağlı nə kəsirdi, o nedir de? Hə, dur gəl, Füzulda rəqs eləyindi. Qarabağ bizimdir, bizim olacaq. Başla, başla, başla. Ey vatan, ana vatan, hey anam, sana vatan. Dup duyucu yayın var, yam yaşıcı yayın var. Dağ yayın baş başadır, çöy yayın tamaşadır. Dayayın, dayındır, yaya qayın sayındır. Ne cüdaydı kucağın, doğma odun ocağın. Çık, çık. Ben yoksa. Ben yoksa.
Şehrimizin şehrimizi. Torpaq yanır, od ələnir, güllər güllələnir. Çarvan gedir, qandan keçir, qələbəyə gedən yollar. Kaçan şehrinde Sanzı şah bayrakları Gülmənmədin oğlanları. Hansı hisslər keçirirsiniz? Bu kadar insanlar sizi qarşılayır belə izdihamlar. Biraz fəxr hissi. Ancaq fəxr eləmək olar bunu. Başqa ne deyə bilərəm ki? Fəxr olması bir şeydir. Torpaqlar alınıb, zəfər qazanmışıq, qayıdıb gəlmişik. Bundan gözəl öz bir şey ola bilməz. Məncə insan üçün, özünü dərk edən insan üçün bundan gözəl bir şey ola bilməz. Vətən uğrunda döyüşüb, zəfər qazanıb, qələbə qazanıb, 30 illik işğal olmuş torpaqlara azad edib geri qayıtmaq çox gözəl bir istəyir. Baxın, sizi tanıyanlar bildirir ki, siz sizi aparmadılar müharibəyə, siz çoxlu cəhətlər göstərmişsiniz. Ümumiyyətlə, o vaxt belə nələr düşünürdünüz, məqsədiniz nə idi, gözünüzün qarşısında nələr almışdınız? Düşüncəm ancaq getmək idi, döyüşə getmək idi, başqa heç bir düşüncə yox idi. Məqsədimə də çatdım. Məncə məqsədə çatmaq üçün nə? Axıraycın getmək lazım, məqsəd olduğunda yerlə getmək. Onda məqsədə çatmaq mümkündür. Şükürdə məqsədimə çatdım. Oğul düşmən çatarıdır. Onu elə belə deyilmək. Yəni ki, düşmən halk ortana 3 milyonda onun qarşısına olur. Allah bizim şəhidlərimizi rəhmət eləsin. Ruhları şad olsun. Onlar ölməyiblər. Onlar sadəcə şəhiddirlər. Onlar bizim içimizdədirlər. Onlar bizim qarşımızda həmişə yaşayacaqlar. Həmişə yaşayacaqlar. Onlar tarih dərsində haradasa bir 4 qiymət, 5 qiymət almayıblar. Həndə elə tarix yazdılar, heç o tarix müəllimləri onların yazdığı tarixləri okumağa indir, öyrənməyə, onlara filan qədər vaxt lazımdır. Allah bizim prezidentimizə də can sağlığı versin. Bizim prezidentimizlə, bu əskərlərimizlə bərabər o siyasi döyüşə tək ediyor. Deyə bilərəm ki, o döyüşü o tək alamadır. Bizim bir sağ olun, mən deyəcəyəm bunu. Kimiz? Atam birinci gündən burada nə naz nemət var, bunlar hamısı bizim vətən uğrunda şəhid gedən qardaşlarımızın ehsanı sayılır. Bütün hamısı. İndi orada rəhmətə gedənlər də, qazilər də, hal-hazırda səngərdə olan bütün qeyrətli qardaşlar da necə Tural mənimsin, onlar hamısı da eləntiydi. Yanan ürəklərlə ürəyimiz yanıb, sevinənlərlə sevinmişik, müharibənin qanunu budur. Amma hamısı mənə qardaşdır, Tural kimi eyni gözlər mənimsin. Allah bundan sonra da sizin qapıya, sənə ancaq xeyir işlərdə bir yerdə iştirak eləmək nəsib eləsin bizə. Başıla dönərəm bunu. Allah köməyiniz olsun, Allah razı olsun. Əziyyət çəkin, gəlin.